Buraxılışımız davam edir. 82 yaşı var. Etdiyi hərəkətlərlə nəvə və nəticələrindən geridə qalmır. Söhbət 1932-ci il təvəllüdlü Yevlax rayon sakini Coğdət Cəbiyevdən gedir. Növbəti sujet izləsəniz, onu siz də tanıyacaqsınız. Yevlax rayon sakini Coğdət Cəbiyevin 82 yaşı olsa da, cavanlardan heç də geridə qalmır. O, hər gün 10 kilometr yolu velosipedlə qət edir. Yevlax rayonu ərazisində fəaliyyət göstərən pivə zavodunda ocaqçı işləyən Coğdət Cəbiyev işə velosipedlə gedib gəlir. O, bunun ona həm maddi baxımdan sərfəli, həm də səhəti üçün xeyirli olduğunu bildirir. Mənə sərf eləyir velosiped. Həmi füzəriyyət qadır, həmi mənə ekonomiyadır. Buradan ora 25 dakika gedirəm, 5 kilometredir buradan ora. Oradan da bura 10 kilometre mən gündə yol gedirəm. Her şey qaydasındadır. Yoxda Cəbiyev deyir ki, 17 yaşından indiyədək fasiləsiz olaraq müxtəlif məsələlərdə çalışıb. Yaşın ahıl vaxtında hər gün velosiped sürən 82 yaşlı Yevlax sakini indiyədək həkimə müraciət etmədiyini bildirir. Hələ ki, həkim də mənə ehtiyac olmuyor bu vaxta qədər. Qeyd edək ki, Coğdət Cəbiyevin hazırda 4 övladı, 3 nəvəsi, 21 nəticəsi var. Rafil Fərhadlı, Elnar İbrahimova, Samir Mirzəliyev, Yevlax.